Bu gün skolyoz haqqında bəhs edəcəm. Skolyoz onurğa sütununun 10 dərəcədən çox əyilməsinə deyilir. Lakin skolyoz zamanı sadəcə onurğa sütununun yana əyilməsi deyil, eyni zamanda onurğa fəqərələrinin bir-biri üzərində burulması da baş verir. Bu səbəbdən uşaqları önə doğru əyətdiyi zaman ə, hündürlük fərqi görə bilərik. Uşaqların 2-3 faizində kiçik dərəcədə skolyoz görülməkdədir. Arxa yatan xüsusi bir xəstəlik olmadan və anadan gəlmə olmayan skolyozlara idiopatik skolyoz deyirik. İdiopatik skolyoz çox hallarda 10 yaşından sonra rastlanır. Uşaqların 2-3%-də kiçik dərəcədə skolyoz vardır. Böyük dərəcəli skolyozlar isə qızlarda oğlanlardan 7 dəfə daha çox rastlanmaqdadır. 50 dərəcənin üzərində olan skolyozlar artmağa meylli olurlar. Belə ki, kiçik dərəcəli skolyozlar böyümə tamamlandıqdan sonra artmadığı halda 50 dərəcənin üzərində olan skolyozlar ildə 1 dərəcə artdığı göstərilmişdir. 15 yaşında 50 dərəcə skolyozu olan bir uşağın 65 yaşında 100 dərəcə skolyozu olacağı gözlənir. E, Skolyoz dərəcəsi artdıqca döş qəfəsində e, həzmin azalması, ürək-damar problemləri yaranma ehtimalı yüksəkdir. Bu səbəbdən 45 dərəcənin üzərindəki skolyozlar və artmağa meylli olan skolyozlarda əməliyyat göstərişi var.